ürək açan ifalar, bir-birindən maraqlı səhnəciklər. Bütün bunlar İsmayıllı rayon İcra Hakimiyyətinin Mədəniyyət və Turizm İdarəsinin təşkil etdiyi istedadlı uşaqların yaradıcılıq potensialının dəstəklənməsinə xidmət edən tədbirdə yaşanıb. Əvvəlcə tədbirdə iştirak edən qadınlar qarşıdan gələn 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə tər güllərlə təbrik olunub. Daha sonra uşaqların hazırladığı mahnı və rəqs kollektivlərinin ifasında şən musiqilər səslənib. Rəqs kollektivinin hazırladığı rəqslər tamaşaçıların alqışları ilə qarşılanıb. Yaradıcılıq gecəsində Üzeyir Hacıbəyovun Leyli və Məcnun operasından bir hissə ifadə edilib. Tədbirdə rayon icra hakimiyyətinin başçısı Mirdamət Sadıqov uşaqları təbrik edib. Çıxışlarda həmçinin gözəl keyfiyyətlərə malik Azərbaycan qadınının bütün dövrlərdə ən ağır sınaqlardan mətanətlə çıxaraq taley yüklü məsələlərin həllinə layiqli töhfələr verdiyi bildirilib. Tədbir geniş konsept proqramı ilə davam edib. Kiçik yaşlı uşaqların hazırladığı səhnəciklər izləyicilərin maraq və sevincinə səbəb olub. Pərvanə Mustafayeva, Səadət Rəhimova, Qanlı Xəbər.